Moskvada Suriya dövləti müxalifət əməndələrinin məsləhətləşmələri başa çatdı, bu məşvərətlərin gələcəkdə Moskva görüşləri çərçivəsində davam ediləcəyi vurğulandı. Rusiyanın paytaxtı Moskva şəhərində Suriya müxalifəti nümayəndələrinin məşvəratları başa çatmışdır. Rusiya Şarkşunaşlıq İnstitutunun direktoru Vitali Naumkin məşvəratların gələcəkdə də Moskva görüşləri çərçivəsində davam edəcəyini xəbər vermişdir. Gözlənildiyinə görə, növbəti ikinci görüş yaxın zamanlar üçün nəzərdə tutulub. Hər növbəti görüşdə daha geniş dairələrin cəlb edilməsi planlaşdırılır. Hələlik 10 bənddən ibarət təqribi plan işnərilmişdir. Professor Naumkinin söylədiyinə görə, müxalifətin hələlik razılığı və ümumi rəyə gəlməsinə yetərincə zaman qalmaqdadır. Getdirmək lazımdır ki, Danışıqlarda iştirak etmək istəyini Birlik Koordinasiya Komitəsi və Kürd Demokratiya İttifaqı da birləşdirilmişdilər. Lakin Suriya İnqilabı Müxalifət Qüvvələrinin Milli Koalisiyası adındakı təşkilat görüşlərdə iştirak etməkdən imtina etmişdir. İmtinanın səbəbləri bu qurumun Bəşər Əsədlə hər hansı bir danışıqların məqsədlərinə muaqil olmamasıdır. Suriya hökumətini bu görüşlərdə bu dövlətin BMT-dəki daimi nümayəndəsi Bəşər Cəfəri təmsil etmişdir. Sözük edən görüşlər haqqında qərb dairələri maraqlı fikirlər söyləmişdir. BMT və abış təmsilçiləri bu məşvəråtləri müsbət hal kimi qiymətləndirmişdir. Fransa mətbuatının rəyincə isə bu görüşlər Suriya prezidentinin legitimliyini daha da möhkəmləndirmişdir. Şəxsən Bəşər Əsəd isə mətbuatda bəyan etmişdir ki, vəziyyətin tənzimlənməsi yolunda olan bütün cəhdləri son nəticədə ümumi referandum yolu ilə xalqın mühakiməsinə çıxartmaq vaz keçilməz zərurətdir. Xayal müəssisin Səhər Beynəlxalq Televiziyası Moskva